Müəmmalı bir qətlin üç versiyası. Birinci şahid. Mən. Cəsədi ölənin meydanı. Nə vaxt? Sübh tezdən. Dalların lap yaxınlığındakı ağaçlığa gedir. Niyə? Odun qırmalı. Sonra? Orada deyilə bu meydanı. Orada yaxınlaşanda ağzından hələ qan gəlir. Bəs bədənində işgəncə, qılınç, yox, yarası? Yox, yox, cəmi bizə yarası var. Düz ürəyinin başında. Yaxşı, bəs ətrafda qılınç və ya buna bənzər nəsə gördünüz? Əlində qılınç olur. Xeyr, cəmi orada bir ip qırığı vardı, bir də qan hopmuş xəzəlin içində bir daraq. Daraq. Bəl, qadın daraq. Qadın daraq. Orada qadın yox idi, cənab hakim. Mən var ki, hər tərəf tapdanmışdı. Hər tərəf qan içindəydi. Aha. Və görünür bu öldürülən rəqibinə heç də asanlıqla təslim olmaq istəyir. Yaxşı, bəs at necə gözünüzə at deyilmədi? Hayır. Yox, at yolu biraz aralıdır, talanın o biri tayı. Hər ikisi at deyildi canım. At yolu talanın o biri tayı. Hər ikisi at deyildi. Necə talanın o biri tayı? Yaxşı, hər ikisi at deyildi. At yolu talanın o biri tayı. Mən! Mən onları dünə görmüşəm. Bəli, dünə. Deyəsən gün ortaydı. Hər halda gün ortaya yaxın. Harda? Təxminən hadisə yerindən 3 kilometr aralıda, talaya gedən gün. Necə? Hər ikisi atdaydı. Hər ikisi də atdaydı. Bəli, bəli, hər ikisi atdaydı. Qadın da, kişi də. Qadın başına, üzünə örpək salmışdı. Görə bilmədim canım hakim. Onun üzünü heç cürə görə bilmədim. Bəli, heç cürə görə bilmədim, yaxşı. Yaxşı, bəs kişinin? Kişini mən deyəcəm. Mən. Kişi, bəli, kişi. Bir dəqiqə. Elində qılıncı, kürəyində yayla oxu günəşin altında par-par parıldayırdı cənab hakim. Neçə dənə idi oxları soruşdum. 20. 17. Oxlar 20 ədədidir cənab hakim. Özüm özünə. Oxlar 20 cənab hakim. 17 ədəd. 17! Düzdür. O birazdan atdan düşdü. O eləmə. Elə cəsur. Elə şəsnə verir cənab hakim. Elə bil beşə cəngəlliyində qabağına çıxacaq. Onun dəstəsini. Əlindəki qılıncı ilə mən eləcəyəm. Bəli, bəli. Onun əlində qılıncı var idi. Yox, əlində qılıncı var idi. Yox, yox, yox. Qılıncı var idi, cənab. Onun yerində. Hətta başqası. Onun yerində. Hətta başqası. Mən özüm belə olsaydım, qabağıma çıxan bütün kolları göstərib, bir göz qırpımını da məhv eləyib özümə yol açardım cənab hakim. Amma o! Qılıncına düşən günəşin şüasından nəsil olmuşdu elə bil. Mənim anam, belə bir insanı qətlə etdirmək kimə və nəyə lazımdır? Bulacaq. Belə bir insanı qətlə etdirmək kimə və nəyə lazımdır? Yatsam yuxuma da girməzdi ki, onları ölü görəcəm. Bilən, kimi? Kimi? Kişini, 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 kişini. Bəli, bəli, kişini, mən... Əlbəttə ki, kişini. Demək istəyirəm ki, kişini olmaq istəyirəm. Sən nə demək istəyirdin? İnsan ömrü nə qısadır? İnsan ömrü də qısadır, çox qısadır. Bir göz görürsün. Göz görür. Bugün var, sağdır. Bugün var, sağdır. Sabah, sağdır, sabah. Bilim mi, cənab hakim? Bilim mi? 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 Bu quldur mən durmuşam. Mən. Uzun müddət axtarışlı var. Mən heç kimi tuta bilmədiyim. Yəqin ki, xeyli mübarizə müqavimətdən sonra. Mən, xeyr. Yəni, heç bir müqavimət göstərməsə. Sən bir işə baxın. Deməli, o yay, qara özlüyü günəşin altında, bəhq olan haqlı, 17 ədəd o.
20. 20. 17 ədəd oxuyacaq. Göstərməz, göstərməz. Yəqin 17 ədəd. Bər, 17 ədəd. Yaxşı, bəs atlar necə? Atlar biraz aralıq. Hər ikisi atda idi. Yarında kişi də. Sahibini, sahibini çünki deyil. Niyə başa düşmək istəmirsiniz? Mən bu qadını görən kimi mənim içimdə elə bir işıq yandı, coşdu, oldu mənə elə.
O mənim. O mənim olmalıdır. O mənim olmalıdır. O mənim olmalıdır. Canlarım, yok canım, eğer sen bir kadını elde etmek istiyorsan onun kişisini öldürmeye, mahvedemeye hazır olmalısın. Neyse, yaşa. Sen al özüzü bana Melek Sima kimi göstermeyin. Tüm kişileri. Hatta kadınların da tahtları da gönlüne verirdim. Düzdür, ben kolumdaki gücümle, birimdeki kılıncımla hesaplaşırım. Ama sizler ise öz vazifenizle, kılıncımla, varınızla, dövbetinizle, elevimle, daha nelerinizle. Her yaşarlık önemli. Ama siz özle bildir. Daha da tamam başka zil olursunuz. Herden yere onu hanımın göz kabağında alçaldırsınız. Hele sonra ağzına bir çubuk susur. Sonra da kulağın birbirini kaldırır ki, eşe soru çevirdi. Aslında şeydi, sizin günahınız mümkünden çoktu. Sadece bunu etiraf edemeye gücünüz sattınır ve salam. Merhaba dinenleri, akşam sani. Gülüm vakti gördün. Kertenkeleye kurbağaya bakan kimi. Bakın! Ha? Bakın! İğrenin benden! Çiğrenin benden ha! Bakın iğrenin ha! İğrenin, çiğrenin benden! Düzü! Onlar beni özlerine layık bilmediler. Çiğ! Benimle danışmak bile istemirdi. Ama hayır! Ama hayır! Onun için ben de özüne karşı bir kül uyandı. Benim içimde onları alçaltmak gibi dansızı alınmaz bir isteği baş kaldırdı. Ben fendi işlettim. Çok çetin olmadı ben. Ben özüm olarak tesadüfi yol adamı gibi teklif edelim. Onlarla yol geçmeye ısrar edelim. Onlara yol yoldaşı oldum. Bir de Cuya söz arası. Orada. Daha öteyinde taladı bir
tepe var. Ben tesadüfen orada, bana bir kuyu atası oldum. Gördüm kimse orada çok mu? Oh. Kılınç. Nize bastılar. Dizime mi imkanım olsaydı onların hamsını aparıp satardı. Ama... Bir kadın bunlarla da bir iki dizsiyir. Bana bak, gelsene hiç kimin haberi olmadan oları senin adına yüklüyüp aparıp satar her ne diyorsun? Gidem senin adına yüklüyüp aparıp satar her ne diyorsun? Yaşlı yaşlı. Burada değiller ha. Nefis teyameti almak değil. Ben onları biraz arada. Arada aparıp bastırdım. Korktum. Korktum ki Gülay kimese haber eyleyen. Gülay. Yok. Yok. Ben sizi burada gözleyeceğim. Gide. Görsen, o tek güzel yol. Hem de akıllı, tedbirli kadın idi. Ama... Tedbirli kadını da aldatma olarak. Ben ki bunu beynime salmıştım, demeli, elemeliydi. Orada.
yetişirdim. Mən məqsədimə yetişirdim. Mən onu harunu dəngəliyə, əlinin yanına, əlinin yanına aparacağım. Mən səni nə eləmişdim? Əri dəngəlikdə şey... Qəflətən üstünə... Üzüm çəkib, sonra da əl qolunu möhkəmdə salmışdım. Ağırdan tapmışdın elə yəni. Necə? Yerə bir qara. İşsizə quldur olur. Hə? Mənim yetim. Mənim bir şey yanımda olur. Hərdən hasar açmalı oluram. Hərdən nə isə harasa salmışdın. Nə isə. Sonra mən onun ağzını bax bəyə. Xəzərlə, xəzərlə yaxşıca var, yaxşıca sıxadır. Niyə? Qışqırmasın da. Sonra mən o... Sonra qadın işini bitirmişdim. Kimi? Qadın. Yox, kişinin. Qadın. Kişinin işini bitirmişdim. Qadın kişi. Qadın. Ona kömək olmadı. Önümün nə belə qoca, cəsur, odlu, ağıllı qadın görməmişdi. Heç adam, heç adam muhtə deməz. Amma onu da biri silahı oldu, olmadı. Heç bir qadın, heç bir qadın mənim qarşımda tap keçirə bilməz. Anladım ki, o mənim olmalıdır.
Hüseyin mənə hakim kəsilmişdi. Bütün varlığımla Hüseyin mənə hakim kəsilmişdi. Bütün varlığımla yox. Eğer bütün buraya gitmez olsam, demek ki bu olmuşlar da sonra bana bir defin kurup oradan uzaklaşardım. Onda kişinin de algını benim gönlüme boyanmazdı. Bittiğini danışmalı ihtiyacım. Sözsüz ki, onun yoka çıkmağı senin xeyrin idi, ha? Elbette, xeyrin idi. Yok. Bir dakika. Mən onu otların ağacının arasında atardım. Anladın mı? Korkudan kaçtı. Belki de benden kaçtı. Senden kaçtı. Bakın, niye başa düşmüşsün? Niye başa düşmeyi istemişsin? Senden kaçtı. Ben o kadını gören kimi... Ben o kadını gören kimi başa düştüm ki, o benim, bu benim olmalıdır. Ben onu, bak bu da. Etrafın sonu. Amansız cezaya mahkum edeyim.
ki, mən bilirdim ki, mənim bu bəlalı başın nə baxsa, hansı sədər ağacının ən hündür zirvəsinə bax belə boylanacaq, yeniləcək. Anca! Çaldı! Ya! Ya! Hapsını gələn deyil. Ya! O məni zorlandı. He! O məni zorlandı. Üzümdən o. En dəkkirəni çaldı. Elimin gözləri qarşısında. Sonra beni kolubağla elimin karşısında durum. Gehkeh çekti. Öldürecek.
Allah! Mənim bax. Baxırdı. Baxırdı. Yox. Onun güzəllik nə istər? Nə qədər? Nə nifrət? Sen niye mene bile bakırsan? Ben özüm özüme nifret ediyorum.
Bahar! Senin mənə nifrət eləməyə yarın yoxdur. Bahar! Dedim sənə, bahar! Bahar! Senin gözləri çağırdı. Mənə belə baxan gözlərini.
Nə qədər cəhd elədim. Özüm gücüm çox. Nə qədər elədim. Cəhd elədim. Özümə gücüm çatmadı. Gücün çatmadı yoxsa? Ne istəyirsin? Onunla.
bunları niye yedin? Bir de sen bütün bunları niye yedin? Ben seni gören kimi başa düştüm ki sen benim olmalısın. Sen bütün bunları başa düşürsen yok, başa düşürmüşsen. Hiç başa düşebilmezsen de ben seni gören kimi başa düştüm ki sen benim olmalısın. O sana layık değil. Korkandı! Korkandı ya! Canlı! Korkandı! Yalandı! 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 Tanrı'nın insan ne kadar murdar, ne de kadar alça, hiç kim mektup olabilirmiş? Sen çok! Güzel sen! Bizce bilseydiniz bu sözleri işitmeyenlerdi. İnsan kulağını zamansa bile bundan alacak sözler işitebilirmiş, iler sözler işitebilirmiş. Ama! Öldürün! Öldürün! Şeref yok! Çok güzel!
Fərz eləyək ki, kişini öldürür. Bəs onda qadını nə eləyib? Yox, soruşuram nə eləyib də? Nə eləyib? Qadın necə yəni fərz eləyək? Qadın da, qatil də dedi ki, kişini o öldürür. Hər halda qadın... Cəngəllikdə baş vermiş müəmmalı bir qətlin üç cüzəsi, yəni... Doğrudan da elə təkcə üç cüzəsi.